Salam, hörmətli izləyicilər. Bugün mən rayonumuzun gənc yazarı Etibar Həsənzadə haqqında danışmaq istəyirəm. İlk öncə qeyd edim ki, Etibar Həsənzadə prezident təqaüdçüsü və eyni zamanda Qızıl Qələm media mükafatı laureatıdır. Etibar Həsənzadə nəşr olunan kitablarından idarəmizə də hədiyyə etmişdir. Bunun üçün gənc yazarımıza öz minnətdarlığımızı və təşəkkürümüzü bildiririk. Etibar Həsənzadənin yeni kitablarından olan Mən Şəhid Olacam Ana adlı kitabı Aprel Şəhidi xüsusi təyinatlı qüvvələrin əsgəri olmuş Emin Bağırovun həyatına həsr olunub. Digər bir yeni kitabı Eşqin Heykəli adlanır. Bu kitab hekayə və şeirlərdən ibarətdir. Bu kitab Askev tərəfindən Türkiyədə Sahil Kitab Yayın Evi tərəfindən nəşr olunmuşdur. Etibar Həsənzadənin yaradıcılığı ilə tanış olduqda, onun yazdığı şeirləri, hekayələri, poemaları, esseləri oxuduqda aydın görünür ki, Etibar Həsənzadə vətənpərvər bir şairdir. Mən xüsusilə bir məsələni qeyd etmək istərdim ki, Azərbaycan Respublikasının Müzəffər Ali Baş Komandanı Cənab İlham Əliyevin və Şanlı Azərbaycan ordusunun qətiyyəti nəticəsində 44 günlük vətən müharibəsində işğal altında olan torpaqlarımız işğaldan azad olundu. Qələbəmizdən ruhlanan digər yazarlar kimi Etibar Həsənzadə də öz fərdi Qarabağ Azərbaycandır adlı layihəsinə başladı. Və bu layihəyə ilk öncə Gözlə Bizi Qarabağım adlı şeiri ilə başlamışdır. Və layihə çərçivəsində Qarabağ Azərbaycandır şeiri, General-Mayor Polad Həşimovun xatirəsinə həsr olunmuş General Gəlir poemasından bir hissə, şəhidlər şeiri və s. xüsusilə diqqəti cəlb edir. Layihə çərçivəsində biz Etibardan yeni uğurlu sambalı əsərlə gözləyirik. Daşkəsən rayon icra hakimiyyətinin başçısı Cənab Ahəd Abiyevin göstərişi ilə Etibar Həsənzadənin yaradıcılıq gecələri keçirilmişdir. Bu yaradıcılıq gecələri olduqca maraqlı və yadda qalan olmuşdur. Mən düşünürəm ki, Etibar Həsənzadə öz vətənpərvərlik ənənəsinə sadiq qalaraq yaradacağı yeni əsərlərdə, şeirlərdə Qarabağımızı vəsf edəcək və gözəl şeirlər, kitablar nəşr etdirəcəkdir. Bu kitablar Etibarın oxucuları tərəfindən sevilə-sevilə oxunacaqdır. Biz Etibar Həsənzadəyə can sağlığı arzulayır, yeni-yeni işlərində nailiyyətlər diləyirik.